Salam, Vasir Azərbaycan gəncləri. Bugün Azərbaycan bayrağından, Azərbaycan bayrağını ucaldanlardan danışacağıq. Studiyamızın qonaqları isə təbii ki, bayrağımızı beynəlxalq arenalarda ucaldan şəxslər olacaq. İlk olaraq isə bayrağımızın tarixi ilə bağlı süjeti sizə təqdim edirik. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Bugün bayrağımız bayraqlar içərisində dalğalanır. Həmin o bayraq ki, azadlığımızın, milli varlığımızın rəmzidir. Həmin o bayraq ki, qanımızı, canımızı uğrunda fəda etməyə hər an hazırıq. Hər dalğalandıqca qəlbimizi coşduran bayrağımız tarixin bağrından qopub gəlib. Ona baxdıqca sadəcə dövlət rəmzimizi yox, azadlıq mücadiləmizi 1918-ci ildən bəri uzanan yolu görürük. Üzərindəki hər rəngdə bir hikmət, dərin fəlsəfə var bayrağımızın. Maraqlıdır. Görəsən, müasir Azərbaycan gəncləri bayrağımızdakı üç rəngin ifadə etdiyi mənalar haqqında nə bilir? Birinci rəng göy rəngdə bu türkçülüyümüzü bildirir. Qırmızı rəng müasirliyin, yaşıl isə İslam dinini bildirir. Göy rəng türkçülüyümüzü bildirir. Qırmızı rəng şəhidlərimizin qanının, həm də ki, demokratiyamızı bildirir. Yaşıl rəng isə İslamiyyətimizi bildirir. Bəs bayrağımızda bu üç rəngin olması ideyası hardan qaynaqlandı? Hökumətin ilk parlament iclası 7 dekabr tarixində Zeynal Abdultağıyevin qız məktəbində keçirilmişdi. Həmən iclasda da qəbul olunmuş bayraq göstərilmişdi. Həmən bayraq qırmızı rəngdə üzərində aypara və ulduz rəmz, 8 gülşəri ulduz rəmzləri var idi. Yalnız bir sıra etirazlardan sonra 3 rəngli bayraq qəbul olundu. Türkçülüyü, İslamçılığı və Avropa müasirliyini bürüzə verən bir bayraq idi. Şeirdə deyildiyi kimi, ay üzüyə bənziyir, ulduz onun qaşına. Lakin tarixçilərin bildirdiyinə görə, Xalq Cümhuriyyəti tərəfindən üç rəngli bayraq, dövlət bayrağı kimi qəbul olunandan orada rənglərin nəyi ehtiva etdiyi göstərilsə də, aypara və 8 gürşəli ulduzun mənaları açıqlanmayıb. Onları nəyi ifadə etmələri barədə müxtəlif oxşar və təzadlı fikirlər mövcuddur. Aypara rəmzi Azərbaycan ərazisində, Qafqaz Albaniyasında Ayas-Tayaş məbədi olmuşdur. Qafqaz Albaniyasının hökmdarı Cavanşirin də tacının üzərində aypara rəmzi var. O da o deməkdir ki, Azərbaycan öz ərazisində olan simvollar, rəmzləri həmişə sadiq olur və ənənə şəkildə istifadə edib. Aypara rəmzi müsəlman dövlətlərində İslamın rəmzi kimi həmişə istifadə edilib. Ulduza gəldikdə, ulduz mənası müxtəlif cür izah edilir. Bir izahı Azərbaycan sözünün əski əlifbada 8 hərfdən ibarət olması, bir tərəfdən Azərbaycan Xalq Cümhuriyyətinin 8 dövlət prinsiplərini ifadə etməsi və ən əsas mənalardan biri odur ki, ulduz günəş rəmzidir və o qədimdən istifadə edilirdi ki, inkişaf, məhsuldarlıq və uğur rəmzi kimi istifadə edilib. Azərbaycanımıza, xalqımıza və bayrağımıza söz verdik. Bir kərə yüksələn bayraq bir daha enməz dedik. Başın daim uca olsun, dalğalanan uca bayrağım, mənim əbədi varlığım. Gənclər, verilişimizin ilk qonağı bayrağımızı dəfələrlə ucaldan boks üzrə Avropa çempionu Tayfur Əliyevdir. Buyur Tayfur, xoş gəlmisən. Salam Tayfur, bugün bayrağımızı ucaldanlardan danışırıq, onlardan da biri məhz sənsən. Təbii ki, sənin uğurlarından bir çoxlarımız məlumatlıyıq, amma istərdik ki, qürurla həmin uğurları sənin nitqindən eşidək. Azərbaycan bayrağının qalan böyük qürur hissidir. Bu hissə mən çatdığım üçün öz adıma çox həm şərəfliyəm, həm də belə sevincliyəm. Yəni, hər kəsə də bu hissə ən azı bir dəfə də olsun datmağı arzulayıram. Uğurlarımı gəlincəyə də mən bir dəfə Avropa çempion olmuşam, iki dəfə Avropa ikincisi, iki dəfə də Avropa üçüncüsü və bir çox beynəlxalq yarışlarda yer tutmuşam. Düzdür, dünya çempionatında hələ ki yerim olmayıb, yəni ən yaxşı dördüncü yerim olub, amma yəni oradan da yüksək nəticələr gözləyirik sən. İnşallah mən də gözləyirəm, yəni hələ də ki
dayanmamışam, məqsədim var, çalışıram. İnşallah oradan da dünya çempionatından da yaxşı yerlə gətirə bilərəm. Bilirəm, uğurların çoxdur və onlardan hətta birini də vurgulamadın. Birinci Avropa oyunlarında da böyük nailiyyət əldə etmisən. Bəli, birinci Avropa oyunlarında əslində 18 yaşım var idi, heç o yarışa yaşım düşmürdü. Çünki boksda 19 yaşdan sonra böyüklər arasında çıxırsan. Mən bir il həmin yarışa tez çıxmışdım. Həmin yarışa yox, ondan qabaq Azərbaycan çempionu oldu. Mən çıxdım, yəni necə deyim, həm gücümü sınamağa, həm böyüklər arasında öz sözümü deməyə. Azərbaycan çempionu oldum, daha sonra İpək yolu beynəlxalq turniri oldu. Orada da çempion oldum və baş məşqçiləri də gördü ki, yəni məndə bir bəlkə də deməli işıq gördülər, bəlkə də bir ümid gördülər və mənə o yarışa çıxıb döyüşməyə necə deyim, icazə verdilər. Çünki olmaz elə bir şey. Yəni müəllimlərin icazəsi, ailənin icazəsi lazımdır. Yəni bir il tez çıxırsan böyük zədələr ola bilər. Çünki gənclərdən böyüklər içində bəli, həm güc olsun, fiziki güc olsun, texniki güc olsun, başqa olur. Ona görə onlar razılaşdılar və 3-cü yeri tutdum. Amma fikrimcə də çempion ola bilərdim. Qismət, yəni inşallah hələ də dayanmamırıq. Bu uğura gedən yol təbii ki, hardansa başlayıb. Ümumiyyətlə, təsəvvür edirdin ki, başlayanda Azərbaycanın bayrağını ucaldan şəxslərdən də biri məhz sən olacaqsan. Başlayanda mən çox balacaydım. Heç alıma gəlməlisə mən yarışa çıxaram. Neçə yaşım var idi təxminən? Hardasa 5. 5 yaşım var idi. Yəni o vaxt, yəni nəinki mən heç kim bilə bilməzdi ki, başlayacaq, qabağa gedəcək, Azərbaycan çempionu olacaq, öz şəhərin çempionu olacaq, sonra öz qitəsini dünyada və yaxud da ki, yerlə qazanır. Heç kim bilə bilməzdi. Yəni mən də 5 yaşımda gedəndə atam həm də mənim şəxsi məşqçimdə, atam məni aparırdı. Yəni bəlkə də heç yadıma gəlmir. İç necə xəyal-məyal yadıma gəlir. Yəni o vaxt bilə bilməzdim. Daha sonra hardasa mən 2008-ci ildə demək olar ayıldım yarışdan sonra. Orada Naxçıvan çempion oldum. Ondan sonra başa düşdüm boks nədir, yarışlar nədir. Ondan sonra məqsədimi 3 qat elədim bəlkə də. Ondan sonra demək olar başa düşmüşəm. Tayfur, özün də dedin ki, atan sənin şəxsi məşqçün olub. Elə məqamlar olub ki, imtina etmək istəmişsən idmandan. Təbii ki, öz valideynin də müəyyən belə deyək də ərkönlüyü nümayiş etdirə bilmirsən, göstərə bilmirsən, demirsən ki, istəmirəm, yorulmuşam, gəlmək daha həvəsim yoxdur. Belə olub məqamlar? Yox, heç vaxt olmayıb. Yəni istəmişəm, bəzən elə olub yarışlar olub. Yəni bəzi hər yarış düzgün deyil, bəzi yarışda da qeyri-obyektivlik olur. Haqsızlıqlar olur. Bəli, əlbəttə. Yəni bu normal haldır indiki dünyada, indiki dövrdə. Qardaşıma demişəm ki, yəni belə istəmirəm artıq bundan sonra. Amma atama heç vaxt deməmişəm. Bəlkə də o cəsarət tapmamışam özümdə. Biraz biz atamdan çəkinirdik, həm müəllim olaraq, həm ata olaraq. Nə olursa olsun bu işin bu yolda isə axıra kimi də getməliyik. Yəni elə bilir biz də elə hələ də özümüzü hazırlamışıq. Psixoloji hazırlıq da mütləqdir. Yəni əsas amillərdən biridir. Elə məqam olubmu ki, ringə çıxanda fikirləşmirsən ki, mən qarşımdakı idmançıyı uduza bilərəm, amma udmusan və yaxud demirsən ki, mən bunu artıq udacam, qalib gələcəm, amma məyus olmusan sonda. Psixoloji hazırlıq indiki boksda çox-çox önəmlidir. Demək olar ki, fiziki hazırlıq qədər önəmlidir. Çünki mən son bu ildə, 2019-cu ildə istədiyim nəticələri verə bilmədim. Verə bilməməyin nəticəsində psixoloji hazırlığım olub. Yəni nə qorxmuşam, heç vaxt yəni rəqibdən qorxmamışam, rəqib seçməmişəm. Amma yəni bilirsiniz necə döyüşə çıxan vaxtı özümü daha yaxşı necə deyim, psixolojiyə hazırlaya bilməmişəm. Həm fiziki hazırlıqda rəqibdən üstün olsam da, bəzən texniki hazırlıqda üstün olsam da görürəm ki, uduzursan. Yəni həmin döyüşü məğlub olursan. Bu da demək olar psixoloji hazırlığın zəif olmasından nəticələnir. Ancaq məşq eləmək yox, sadəcə istirahətlə məşq eləmək, necə deyim, rahat olmaq. Döyüşlərdə tam olaraq hazır. Tam olaraq hazır olmaq, bəli. Bəs nədən ilhamlanıb döyüşə çıxırsan? Elə bir şəxs və yaxud nəsə varmı ki, ondan ilhamlanıb döyüşə çıxırsan? Məni ilhamlandıran, məni ümidləndirən mənim məqsədlərimdir, daha çox deyim. Yəni istəklə çıxıram, hər döyüşə istəklə çıxıram. Elə indiyə kimi bütün yarışlarımda məqsədlə döyüşmüşəm. İdmançıların əsas hazırlıqlarından da biri qarşısına məqsəd qoymağıdır, hədəf qoymağıdır. Növbəti illər üçün hansı hədəfləri qoymusan qarşına? Bir idmançı, yəni olimpiyadaya hazırlaşan bir idmançı üçün normalda məsəl 6 yarış, böyük yarışda mən keçməliyəm, ən maksimum. Mən bu il 8 ya 9 yarış keçmişəm. Hal-hazırda ancaq Azərbaycan çempionatına fikirləşirəm. Halbuki 11 dəfə çempion olmuşam. Yenə də mən arxaya olmuram. Yenə də rəqiblərimi hər birini bilirəm ki, məni udmaq üçün hazırlaşır. Çünki
bir sözlər var. Güclü bir rəqibsən. Bəli, bir söz var. Deyirlər ki, çempion olmaq asandır, çempion olmaq qalmaq çətindir. Mən də o şeyi bilirəm. Yəni bilirəm ki, mənim hər bir rəqibim, məsəl üçün mən bir nömrəyəm və 6-cı nömrə də hazırlaşır. Ondan qabaq ki, 5 nömrəni yox, 1 nömrəni tutmaq üçün hazırlaşır. Bütün rəqiblərim məni keçmək üçün hazırlaşır. Mən olmaq üçün hazırlaşır. Rəqiblərim çoxdur. Çoxdur, yəni bəli. Ona görə məsuliyyətlə hazırlaşıram. Ondan sonra bizim mart ayında Olimpiada lisensiya turnirimiz olacaq Avropa üçün. May ayında dünya üçün, dünya üçün olacaq. İnşallah iyun ayında elə bilirəm. Tokyo 2020 Olimpiadası. Və oradan da səndən böyük, yüksək nəticələr gözləyirik təbii ki. Amma onu da vurğulayaq ki, idmançıların uğurları necə ki, onların şəxsi uğuru olmaqla yanaşı bizim də uğurumuzdursa, demək ki, siz məğlub olanda da daim sizin yanınızda olmalıyıq, sizdən dəstəyimizi əsirgəməməliyik. Yəni, bunu yadınızda saxlayın ki, biz hər zaman sizinləyik, dəstəyimizi əsirgəmirik. Təşəkkür edirik gəldiyin üçün, uğurların bol olsun, çox sağ ol. Çox sağ olun. Dostlar, növbəti qonağımız yerli eləcədə beynəlxalq elm olimpiadalarında kifayət qədər uğurlar qazanıb bayrağımızı ucaldan Əli Əliyevdir. Buyur, Əli. Gəlsin səndən bir səda, daim düşdün sən yada, sən tanındın dünyada. Azərbaycan bayrağı, sən tanındın dünyada, Azərbaycan bayrağı. Salam Əli, xoş gördük səni. Bugün bayrağımızı ucaldanlardan danışırıq. Onlardan da biri sənsən və bayrağımızı elm sahəsində ucaltmışsan. Başlayaq ondan ki, bu necə baş verib, hansı fən üzrə ölkəmizi təmsil etmişsən? Mən Əli Əliyev, beynəlxalq və Respublika Kimya Olimpiyadalarında, Respublika Kimya Olimpiyadalarında iştirak etmişəm. Beynəlxalq olimpiyadalardan əsas vurğulamaq istədim Beynəlxalq Kimya Olimpiyadasını. 2019-cu ildə Fransanın Paris şəhərində keçirilən 51-ci Beynəlxalq Kimya Olimpiyadasında gümüş medal qazanmışam. Ondan əvvəl həmin ildə keçirilən 53-cü Beynəlxalq Mendeleyev Kimya Olimpiadasında birinci medal qazanmışam. Bundan başqa Beynəlxalq Olimpiyadalarda uğurlarıma Beynəlxalq Megapolislər Olimpiyadasında 2017-ci ildə gümüş birinci medal, 2018-ci isə qızıl medal daxildir. Beynəlxalq arenada ölkəmizi təmsil etmək bir qədər məsuliyyətli işdir. Çünki bütün dünyadan gənclər toplaşırlar ora, hər kəs öz biliyini sərgiləyir. Yəni, onların arasında uğur qazanmaq və kifayət qədər yüksək bir uğur qazanmaq asan bir iş deyil. Yəni, bu məsuliyyəti dərk edirsən, bəs xaricə gedəndə o qədər dostların arasında bir çaşqınlıq yaramır, yəni bir həyəcan keçirmirsən ki, yəni bilikli, ancaq ora bilikli gənclər toplaşıb. Yəni, onların arasında uğur qazanmaq asan bir iş deyil. Bəli, biz buna psixoloji olaraq hazır olaraq gedirik. Yəni, ilk olimpiyada iştirak edəndə qızıl medal qazanmalıyıq deyə bir qanun yoxdur. Lakin acadığımızı etməliyik, biz də bunun üçün əlimizdən gələni edirik. Beynəlxalq olimpiyadalarda əsas motiv odur ki, yalnız elm uğrunda yarışmaq yox, həmçinin də beynəlxalq səviyyədə dostlar qazanmaq, sosiallaşmaq və s. bu kimi motivlər var. Və təbii ki, bu da gələcək inkişafı təkan verən amillərdən biridir. Əli, yalnız kimya fənni üzrə deyil, digər fənlər üzrə də olimpiyadalarda iştirak etmişsən, bu barədə də danışaq. Bəli, 2017-ci ildə 14-cü Beynəlxalq Elm Olimpiyadasında iştirak etmişdim. Bu olimpiyada Niderlandda keçirilmişdi və burada yalnız kimya fənni üzrə yox, həmçinin fizika və biologiya fənləri üzrə də başqa ölkələrdən olan şagirdlərlə yarışırdıq. Hansı universitetdə təhsil alsan, gənclərimiz tanısın səni daha yaxından? Mən hal-hazırda Bakı Ərənə Məktəbində birinci kurs təhsil alıram. Bu sualı niyə verdim, Əli? Yəni, birinci kurs tələbəsisən və birinci kurs tələbəsi üçün kifayət qədər yüksək uğurlar qazanmışsan. Bəs qarşıda hansı məqsədləri qoymuşsan özün üçün? Çünki bəzən uğur qazanan şəxslər kifayətlənir, deyir ki, artıq mən ən pik səviyyə çatmışam. Yəni, bundan artığına ehtiyac yoxdur. Bəs sən belə özün üçün məhdudiyyətlər qoyursan? Xeyr, əslində mənim gələcək planlarım əsasında kimi mühəndisliyi üzrə yaxşı və dünya üzrə tanınmış mütəxəssis olmaq böyük bir yer tutur. Bundan əlavə, bildiyimiz kimi kimya mühəndisləri müəyyən materialların istehsalı, təkmilləşdirilməsi üzrə ixtisaslaşırlar və mənim gələcək planlarım arasında o da var ki, bu daha səmərəli və keyfiyyətli materialların yaradılmasında dünya səviyyəli şirkətlərdə işləyim və ölkəmizi həmçinin işləməklə yanaşı, məncə həmçinin ölkəmizi də təmsil etmiş olacaqsan. Həmçinin ölkəmizi də beynəlxalq səviyyədə təmsil edin.
Əli, uğurlarından danışırıq və bu uğurları belə sadə şəkildə vurğulayırsan, amma onu da qeyd edək ki, kimya elə də asan bir fən deyil. Çünki dəfələrlə eşitmişik, bir çox tələbələr, abituriyentlər, hətta seçəcəkləri ixtisası belə dəyişirlər ki, çünki həmin ixtisasda kimya var, çünki bizim üçün çox çətindir. Amma sən bu sahədə nəinki müəyyən biliklərə maliksən, hətta beynəlxalq səviyyədə yüksək uğurlar da qazanmışsan. Sənin üçün çətin deyil. Burada əsas problem yəni marağın olmasıdır, çünki kimya maraq tələb edir. Maraq olmalıdır ki, onu öyrənəsən, orada özünü təkmilləşdirəsən. Mən də özümdə bu marağı görmüşdüm, əsasən 8-ci sinifdə, o vaxtdan hazırlaşmağa başlamışdım Beynəlxalq Olimpiada qrupunda və məncə əsas burada maraqdır. Təbii ki, insana motivasiya və təkan verən amillərdən də verim qazandığı uğurlardır. Bəs sənin hansı uğurun beynəlxalq arenaya belə çıxmağa sənə təkan verdi? Düzü mənə böyük təkan verən ilk uğur 8-ci sinifdə şagirdlər arasında keçirilən elm yarışında iştirak etmək idi. Bunu kimi əfəndi üzrə iştirak etmişdim və orada Bakı şəhəri üzrə birinci yeri tutmuşdum. Və bu məni həqiqətən mənim həyatımda olimpiyadlara gedən yolda böyük bir motivasiya oldu. Və uğurların da kifayət qədərdir. Sənlə fəxr edirik, təşəkkür edirik daim bu sahədə irəliyə doğru addımla və bayrağımızı yüksələrə qaldır. Təşəkkür edirik gəldiyin üçün. Çox sağ olun. Dostlar, bu dəfəki işgüzaran rubrikamızda musiqi sahəsi üzrə bizi layiqincə təmsil edib bayrağımızı ucaldan İlahə Qisməti tanıyacaqsınız. İsrafilova İlahə, Bakı Musiqi Akademiyasının doktorantı və əməkdaşı, bəstəkar, beynəlxalq və respublika müsabiqələr laureatı, mədəni əlaqələrin inkişafına dəstək üçün İctimai Birliyinin sədri və Azərbaycan Bəstəkarlar İttifaqının üzvü. 4-cü sinifdə yazdığım ilk əsərim Müqəddəs Vətən Hərbi Marş hal-hazırda Müdafiə Nazirliyinin Əlahiddə Hərbi Nəfəsi nümunəvi alətlər orkestrinin repertuarında yer alır. Təbii ki, bu bir uşaq üçün böyük bir hadisə idi və əsərini ilk yazdığın əsərini hərbi orkestrda eşitmək böyük uğur idi və onların alqışları sayəsində, musiqiçilərdən eşitdiyim rəylər sayəsində mən 4-cü sinifdə bəstəkar olmağa qərar verdim. Gənc yaşımda Dədə Qorqud baleti kimi böyük bir janra müraciət eləmişəm və o əsərim hal-hazırda bir çox səhnələrdə səslənir. 2 fevralda Gənclər Tövhə festivalında böyük uğurla premyerası oldu və nəticədə Gənclər mükafatına layiq görüldüm. Estoniya, Almanya, New York kimi böyük səhnələrdə əsərlərim səslənib. Bugün bir doktorant kimi, elm işçisi kimi tədqiqatlar aparıram, beynəlxalq konfranslarda çıxışlar eləyirəm, Şamaxı bölgəsinin ənənəvi musiqisi mövzusunda dissertasiya yazıram. Bu il ictimai fəaliyyətim sahəsindən sonra qazandığım uğurlardan biri də Estoniyada Azərbaycan musiqisinin təbliği ilə bağlı keçirdiyim konsert layihəsi idi. Və o layihə nəticəsində biz Estoniyanın Teatr və Musiqi Akademiyası ilə əməkdaşlıq elədik və orada mənim bir çox əsərlərim səsləndi. Tar və fortepiano üçün skerço əsərim, fortepiano üçün yazdığım miniatür piyeslər səsləndi və onunla birlikdə Azərbaycanın gözəl tanınmalı yəni əsərləri Üzeyir Hacıbəyli kimi, Fərhad Bədəlbəyli kimi və s. görkəmli bəstəkarların əsərləri səsləndi və deyə bilərəm ki, bu layihə nəticəsində mənim tar və fortepiano əsərimi çox maraqla qarşıladıqlarından mənə bir layihə təklifi gəldi Estoniyadan. Estonların kanal aləti var. Bizim kanon alətinə bir qədər bənzəyir, amma səs tembri biraz fərqlidir. Kanal aləti ilə tar aləti üçün duet yazmağımı mənə təklif elədilər və bu yaxınlarda inşallah o layihəmiz işığızı görəcək və Azərbaycanda ilk dəfə olaraq Lola aparatı var Azərbaycana gətirilib, onun təqdimatı olacaq. Estoniyadan kanal aləti ifa eləyəcəklər, Azərbaycandan da tar aləti. Eyni zamanda bu əsər onlar ifaçının biri Estoniyada, biri Azərbaycanda bunun təqdimatı olacaq və mən çox sevinirəm ki, belə bir layihə mənim yazdığım əsərlə təqdim olacaq. Nəsiminin fəzlinə bel bağladım, ya vahidi fərdi əhəd qəzəlinə bir əsər bəstələdim, Məthi Əhəd əsəri. Bu, böyük bir sastav üçün idi. O uğurla Azərbaycan Bəstəkarlar İttifaqının Şəki Festivalında, Beynəlxalq Şəki Festivalının açılışında səsləndi və ardından New Yorkda keçirilən Nəsimi 650 mövzusunda keçirilən konsertə böyük
kollektiv yollaya bilmədiyimizdən yeni bir əsər yazdım. Lakin bu səfər belə bir maraqlı nüans oldu. Nəsiminin həmin qəzəlinin metro ritmikasını götürdüm və öz musiqimlə birləşdirdim və həmin o ritmlər üzərində ifaçı simlərin, təkcə fortepianoda deyil, ilk öncə simlərlə bir ritm ifa eləyir, ardından fortepianoya keçir. Maraqlı bir o anda mistik abu hava yaranır və ifaçımın konsert haqqında danışdığı təsiratlardan onu anladım ki, əsər böyük maraqla qarşılanıb auditoriya tərəfindən. Bundan əlavə bu yaxınlarda Dövlət Sərhəd Xidmətinin 100 illiyi ilə bağlı keçirilən mahnı müsabiqəsinin qalibi oldum. İrəli Bax hərbi vətənpərvər marşım yer tutdu. Gənc yaşımda Dədə Qorqud baleti kimi böyük janra müraciət eləmişəm və onun səhnələşdirilməsində bir qədər çətinliklər çəkirəm. Amma bu o demək deyil ki, bəstəkar kimi mən sənətimdən soyumalıyam, əsərimi səhnələşdirmirlərsə bu sahədən uzaqlaşmalıyam. Xeyr, daha da irəli, daha da möhtəşəm janrlara, balet olmursa opera yazmaq kimi daha da iddialı işlərə müraciət eləmək lazımdır. Təbii ki, özünü tapmaq, İstədiyin işlə məşğul olmaq və o istiqamətdə getmək. Təbii ki, birinci gedəcəyin nöqtəni bilməlisən və onun istiqamətində ora doğru irəliləməlisən və bezmədən, usanmadan, yəni səni ora aparacaq hər bir yoldan istifadə eləməlisən ki, getdiyin yolda uğurlu olasan. Gənclər verilişimizin növbəti və musiqili qonağı gənc ifaçı Rövşanə Kərimduxdur. Buyurun, xoş gəlmisiniz. Salam Rövşanə xanım, salam. Xoş gördük sizi. İstərdik gənclərimizə özünüzü daha da yaxından tanıdasınız. Buyurun. Mən Azərbaycan Milli Konservatoriyasının ikinci kurs tələbəsiyəm. Milli vokal üzrə Azər Zeynalı və Fəridə Məmmədovada təhsil alıram. Bundan öncə Asəf Zeynalı adına Musiqi Kolleci Zabit Nəbizadədən dərs almışam xanəndəliyi üzrə. Bəs qarşınıza hansı məqsədləri, hansı hədəfləri qoymuşsunuz? Təbii ki, siz elə bir sahə ilə məşğulsunuz ki, bəli, burada şəxsi maraqlar, şəxsi məqsədlər əslində Azərbaycanın mədəniyyətinə birbaşa xidmət edir. Bu səbəbdən qarşınıza qoyduğunuz məqsədlər önəmli və vacibdir. Əlbəttə ki, bir azərbaycanlı olaraq mən çox patriotam və hər zaman istəmişəm ki, bayrağımızı daha da uca edim. Məsələn, müsabiqələr. Gələcəkdə düşünürəm ki, Eurovision yarışmasına çox istəyərəm təmsil edim Azərbaycanı. Bəli. Yəni, hər bir vəclə yaradıcılığınızda çalışırsınız ki, məhz nəinki öz yaradıcılığınızı, həmçinin bəli, Azərbaycan musiqisini də təbliğ edib ölkəmizi təbliğ kifayət etmə. Qədər tanındasınız. Əsasən, mən bu sənəti, yəni bayrağımızı uca tutmaq üçün seçmişəm. Təşəkkür edirik. Hər zaman bayrağımızı uca tutaq və İnşallah. Yüksəklərdə dalğalandıraq. İnşallah. Vətənpərvər bir mahnı bizim üçün ifa edəcəksiniz. Hansı mahnı? Azərbaycan mahnısı, bəstəkar Namiq Zeynalovdur. Thank you.
Dostlar, informasiyanın bol olduğu bir dövrdə yaşayırıq. Əgər bu xəbərlərin içində gənclərlə bağlı xəbərləri izləyib dinləmək istəyirsinizsə, onda mütləq Mayk xəbəri izləyin. Gözüm üstə bəbək kimi qoruyaq. Azərbaycan bayrağıdır bu bayraq. 9 noyabr Dövlət Bayrağı gününə həsr olunmuş 6-cı Bayraq Festivalı keçirildi. Festival dövlət qurumlarının, millət vəkillərinin, zabit və əskər heyətinin, qeyri-hökumət təşkilatları nümayəndələrinin və fəal gənclərin iştirakı ilə baş tutdu. Bu ilki formatı biz biraz daha genişləndirmişik. Bilirsiniz ki, artıq İradənlə Qalib Gəl adlı kütləvi bizim aksiyalarımız keçirilir. Biz bütün bu tədbirləri məhz bayraq günü ərəfəsində bir yerə kampaniya şəklində cəmləşdirmişik. Festivalın keçirilməsində məqsəd gənclər arasında vətənpərvərlik, dövlətçilik, milli mənəvi və ümumbəşəri dəyərlərə, milli dövlət rəmzlərinə hörmət hissinin aşılanmasıdır. Belə bir festivalda iştirak haqqı qazandığım üçün çox şadam. Biz gənci və hər gənc üçün öz bayrağını sevmək çox vacibdir. Mən özüm beynəlxalq layihələrdə çox iştirak edirəm və mənim üçün çox qürur vericidir ki, mən öz bayrağımı belə bir beynəlxalq layihələrdə ucaldıram. Hər bir kəsi bir bayraq altında yığışmağa və bir bayraq altında birləşməyə dəvət edirəm. Üç rəngli bayrağın kölgəsində mən qaraca torpağı vətən görmüşəm. Zəfər günlərini dövrü gədindən bayraq ışığında bitən görmüşəm. Dostlar, bugün müqəddəs və əvəz olunmaz bayrağımızdan danışdıq. Çalışaq ki, bayrağımızı daim yüksəklərə qaldıraq və zirvələrdə dalğalandıraq. Yaşasın Azərbaycan! Bugün isə bu qədər. Sağ olun, sağlıqla qalın.